Ermənistan tərəfə keçdiyi deyilən Azərbaycanlı qadının kimliyi barədə məlumatlar gündəmdədir. Doğrudur, ruhi xəstə olduğu ehtimal edilən qadının sərhəddi keçməsi kimi hallar ilk dəfə baş vermir. Ümumiyyətlə, Zöhrə Əliyeva adlı şəxs kimdir? Ermənistan tərəfinin yaydığı iddialar fonunda bölgə müxbirimiz Elçin Abbasquliyev Tovuz və Gədəbəy rayonlarında olub və məsələnin təfərrüatlarını araşdırıb. Tovuz rayonunun Yanıqlı kəndində Ermənistan tərəfə keçdiyi deyilən Zöhrə Vəliyev adlı şəxs yaşamır. Qadının adından, familiyasından, atasının adından maraqlandıq və bizə məlum oldu ki, bu araşdırma apardıq ki, bu bizim kənd sakini deyil, bizim kənddəli bir adam yaşamır. Sakinlər bir neçə gün əvvəl Yanıqlı kəndinə tanımadıqları təxminən 35-40 yaşında qadının gəldiyini bildirirlər. Şahidlərin sözlərinə görə qısa saçlı, göy rəngdə paltarda olan qadın məntiqsiz davranışları və danışıqları ilə diqqəti cəlb edib. İlk baxışdan ruhi xəstə təsəvvür yaradan qadın özünü telli kimi təqdim edib və kənddə yaşamaq üçün ev axtarıb. Əlində bir dənə balaca sumka, ağ sumka keçdi bizim küçədən. Soruşdu ki, bu filan evi tanıyırsan, amma bir düzgün ad demədi. Yani düşdü bir dənə evə girmək istəyəndə qayıtı çıxdı. Tamam başqa bir insan. Elə bir bunun, necə deyim, cüngül ağlı idi belə. Yanıqlıdan Əsri Çizaxan deyilən şey çox qısa bir 3 kilometr məsafə var. Əsri Çizaxan, Ağbulaq, Çoxan əbi. Bu iki istiqamətdə Ermənistana lap yaxın, Berd rayonuna, o əraziyə lap Çınarı kəndinə lap yaxın ərazidir. Qadının Tovuzun Yanıqlı kəndindən birbaşa Ermənistana keçməsi mümkün deyil. Çünki Yanıqlı kəndi Ermənistan sərhəddindən kənarda yerləşir. Eyni zamanda dağ yolları vasitəsilə qarşı tərəfə keçmə ehtimalı da çox aşağıdır. Çünki havaların son günlər yağışlı olması dağ yollarında piyadaların keçməsini minimum endirir. Yanıqlı kənd sakinləri ehtimal edir ki, qadın ictimai nəqliyyatla Gədəbəyin Saratovka kəndinə gedib və dağ yolu ilə qarşı tərəfə keçib. Məsələni dəqiqləşdirmək üçün Gədəbəyə yollandıq. Rayonun Nova Saratovka kənd sakini Bənövşə Musayeva dedi ki, adı çəkilən qadın hələ bir həftə əvvəl onunla ünsiyyətə girib. Kəndə qurban kəsmək üçün gəldiyini deyən Zöhrə Vəliyeva ona bir sıra təkliflər dedi. Oğlum əskərdə deyir ki, harda olur bilir. Mən dedim ki, Çanqaçalda deyir ki, mənim yoldaşım komandirdi. İcazə versəniz, mən bu dəqiqə oğlunu 15 günlük məzuniyyətə buraxdırıram. Hər rayonda özünü müxtəlif adlarla təqdim edən, ilk baxışdan ruhi xəstə təsəvvürü yaradan Zöhrə Vəliyeva Gədəbəyin Qaravəllilər kəndindən qarşı tərəfə keçdiyi ehtimal edilir. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının Azərbaycan vətəndaşının Ermənistana keçməsi barədə məlumatlara münasibət bildirib. Dövlət Komissiyası Azərbaycan vətəndaşının Ermənistana keçməsi barədə məlumatları araşdırır. Araşdırmanın nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.